nəhayət nə üçündür? Məyər sizə demişdim ki, tez gələcəm? Və yaxud da elə güman edirdiniz, imkan vardı, geri dönmək istəmirdiniz. Ay Natan, bir bilsəydin, bir bilsəydin necə müthiş bir fəlakət gəldi bizim başımıza. Evin tamamı... Yanacaq. Qoy Allah onu tanrı, özü bizi bundan sonra xətalardan, bəlalardan hiss eləsin. Ev işiyim, bir dəfəlik yanacaqdır. Heç küsürmə Zizayə, biz ondan da rahatını, gözəlini ucaqlardır. Ha, əlbəttə ki. Lakin... Lakin ev az qalmışdı ki... Hə? Ev az qalmışdı ki... Reha yana! Reha yana? Mənim Reha? Bax, bir bunu deməyiblər. O yansaydı, ben eğilirdim ev eşiği. Az kalmıştı yana bizim, yoksa yanır. Yüzünü de dillen görür. Öldür, öldür beni ancak susma. Onu bezzet verme bana. Yok, yok. Yalnız mı? Ne danışırsın? O yansaydı, meğer bilim dönerdi mi bu haberi size verin? Sen niye bu sesi düşürsen yüreğimi? Reha. Reha benim balam. Yine bala. Yaxşı, yaxşı. Tərgidin mi verdi şimdi? O körpüyə, doğma bala, axı niyə? Niyə demeyim mən? Söyle görüm, haradadır o? Mənim Reyhan. Bəs bilmir ki, qayıtmışam. Ay Natan, gecə gündüz fikri sizin, onun yanındadır. Onu? Kimin? Avazlarda moluklar seriyenin. Kimdi o şəhs? Mənim əsri Reyhamı de, xilas edən o şəhs kimdi? Cavan Qəsur Mücahiddi. Mücahiddi? Tamtiliyerdi. Tamtiliyerdi? Hə, Saləddin de əhv edir. Saləddin de əhv edir? Ay, eşitdiniz kimdi? Qəribədir. Görünür ki, onun həyatını hiss etməklə, qadir Allah, özüzəli lütfükarlıq eləyibdir. Ulu Tanrı, özün bilən məsləhətdir. O mücahid olmasaydı, öz qənimət həyatını dönüb bir də fəlakətin ağuşuna atmasaydı. Çox çətin ki, siz yenidən Reyhanınızı görərdiniz. Apar məni, o gidin huzuruna. Heç şübhəsiz, evimdəki ən qiymətli nəyim varsa, hamısını o cavana bəxş etmişsiniz. Həm də yəqin vəd edibsiniz, daha nadir hədiyyələr verəsiniz. Ay, bilirsiniz, vəd edərdim. Amma necə, axı necə? Belə çıx etməyib. Yox, birdən çıxdı ortalığa. Heç bilmədik, hardan gəldi, necə getdi. Geniş və yaş başına atıldı o yanan evə, Reyhanlı sarayına. Kirləşdik, təlakə oldu yaxın sabah. Sonra birdən, tüstü duman arasında göründü o. Sözsüz əvvəl minnətdarlıq etmək üçün ona tərəf deyilən yönəm. Və həm belə qoymadır. Həbdən soyumuş, bigyana bir hərəkətlə izdihama qarışaraq yoxa çıxdı. Ümit varam, əbədi yox. Ay, yox, əlbəttə ki yox. Yalnız 3-4 gündən sonra gördüm onu. Palmaların arasında, tək mezarın qarşısında. Tez yürüb çatdım ona. Xahiş etdim ki, bir vaxt olur bizə gəlsin. Ay, çünki dedim, Reyhanla şəxsin sağ ol söyləməsə, təşəkkürün bildirməsə, heç vaxt rahat olmayacaq. Ha, bəs sonra? Sonra, ha, əlbəttə, sözlərini işitlədim. Üstəlik də, istəyizayla, nişanlı ilə, gülümsədi. Qorxub yəqi, ola bilsin ya çəkini. Ama? Gör, hardadır Reyha indi. İstəyirəm onunla mən söhbət edəm. Sonra isə o ölkəyi, o volkanın, o mələkə xilaskarın arxasında yola düşər. Əgər onun ayaqları yerdədirsə, biz günahkar bəndələrin arasında dolaşırsa və özünə, cəsur igid əməlinə yenə soyuq bir canəsə mütləq tapıb gətirirəm. Çətin. Hə? Müşkil məsələdir. Hə, bir də...
Mücahidin arkalığı, ağ plaşı. Bəli, bəli. Açıq aşkar gəlmişdi ki, məni beyaz qanatlar arasında xilas etsin. Yaxşı oldu. Hep yaxından onu gördüm. Bir üzünə dayanmışdıq. Həmin mələk, vallah mənim mələyimdi. Bu qurtuluş, xilas üçün sən əvvəlcə təbiətin yarattığı, xalq etdiyi insanlara minnətdarlıq etməlisin. Her bir insan özlüğünde bir melekti. Bir istese biri mütlek senin için üreyince, isteyince hemşe bir hılaska bir melek olan. Bəli, bəli, onun kimi. Onun kimi? Yok, yok. Atacan yok. O her dedi. Evet. Dayan Reyha. Sen her şeyi bilmelisin. Xilas edib səni bir kəs. Bu əlbəttə qəribədir. Lakin onun özünün də od alovdan sağ-salamat qurtulması qəribə yox. Görünməmiş möcüzədir. Bəli, bəli. Deyərdim ki, daha artıq möcüzədir. Qulaq at. Heç görmüsünüz o saləvdi bircə dəfə bir mücahid azad etdi? Xeyr. Belə bir əhv olub mu? Əlbəttə yox. Görmüsən mi bir mücahid əhv olunmaq ümidi ilə deyil, sultana arz açsın? Yaxud da əsirin nəyi var ki, həyatını satın alsın? Qandalı ilə, kəməri ilə, ya qiymətli xəncəri ilə? Oradan buradan bəzi sözlər eşitmişəm. Deyilər ki, sultan onu yalnız bir səbəbə əhv eləyib. Güya onun ən sevimli qardaşın oxşarı var. O qardaşı düz 20 il bundan qabaq itkin düşüb. Ölüb qalır, adı nədir, heç kəs bilmir. Məncə bütün bunlar uydurmadır. Dayı, axı nəyə görə uydurulsun? Kim iddia edə bilər ki, gəncində Saləddin qardaşlardan birisini başqasından daha artıq sevmir? Bu iki adi əhvalatdır. Qardaşların arasında belə olur. Demək ki, sənin xilas olmağının bir üzündə səbəbkarı, hakimlərin ən amansız hökmünü də bircə ayında oyuncağa, məsxəriyə döndərərək gülünc edən bir qüvvədir. Yalnız odur, ulu tanrı, ulu tanrı. Deyin görüm, o mələyin qulluğunda axı necə duracaq? İnsan olsa, daha artıq ehtiramla qulluğunda dayanardı. O bir Allah şahiddir ki, ay biz ona qulluq göstərməyə can atmışıq. O imtina edibdir. O özünü elə dartır, elə çəkir. Elə bil ki, ən müqəddəs mələkdir o. Tək bir mələk. Sonra mələk, bir dəfədir yoxa çıxdı. Yoxa çıxdı? Necə yəni yoxa çıxdı? Çıxdı da. Harmanırdan. Elə isə, başqa yerdə olmalıdır. Deyin görüm, axtarıbdır. Xeyr. Xeyr. Deməli, yox. Bəlkə sizin o mələk sandığınız həmin o gənc xəstəyə atıb. Ola bilmək.
Xeyirxahlıq edənlərə Allah Teala dayaq olur, kömək olur. Məni nəsə elə belə izləmir. Buyur görək, ay cənab Rahib qardaş. Söylə bəlkə sənə ata deməliyəm. Yalnız qardaş, hələlik mən bir rahibəm. Sizin mühitik olduqsunuz. Olsaydı məndə bir şey, vallahi çox yox deməzdim. And içləmək bir şeyim yoxdur mənim. Evi yoxdur, nə olar ki? Açıq qəlbi insanlara Allah Taala 100.000 dəfə kömək olsun. Əsas sabah, sədəqəni verəndən çox, onu vermək niyyəti ilə yaşayana düşür məndə. Amma sizin yanınızda bundan yana gəlməm. Heç kim məni bundan ötürü göndərməyir. Fərqi nəymiş? Nə məqsədli olur olsun? Demək səni göndərən var? Əlbəttə ki, manastırda. Kimdir mənim kimliyimlə belə dəqiq maraqlanan? Heç şübhəsiz patriyaq. Əşi yox ha? Nə patriyaq? Yaxşı məyər indiyə deyə bu şəhərdə qırmızı xat, ax plaşlı bir əsri tanımır o? Əsiri mən özüm də tanımıram. Mən əvvəllər Tampliyerdim. İndi əsir. Bəs eləmir, yenə deyim. Qoyun sizə patriarxın istəyini uzatmadan izah edin. Buyurun. İstəyir ki, bir məktub var, çatdırasız ünvanına. Necə? Məktub? Mən qayçıyam. Patriarxı mərcə elədi ki, bu məktubun xristiyanlıq dünyasına son mühüm bir xeyri var. Mömin qardaş, o məktubda yazılanlar bəlli deyil axı mənə. Heç mənə də bəlli deyil. Amma bir onu bilirəm ki, kral Felipe yazdı. Yaxşı, nə deyir o patriyaxın? Dəqiq bilir salətinin hər gücünü. Harada necə yerləşirib, deyiş orucu tutarsan. Bundan başqa nəyi var, nəyi yox. Deyirsən ki, dəqiq bilir. Bəli, bilir. İstəyir bu barədə kral Felipe xəbər verir. Baxıb görsün təhlükəsi böyüdürmü.
Salihin əmrləri qarşısında tabiatı duracaqmı sərtənədi, ya əlaqdın barışıqa? Gör bir necə patriyatdır. O kişiyə, o hörmətli cəsur şəxsə belə çıxır mən sadəcə qarşı deyil, həm də cəsus olmalıyam. Məmin qardaş, sizdən bircə xaricim var. Buyurun. Gedib sizin patriyata söyləyin ki, məni tamam eyrəndir, yaramıram o işlərə. Mən əsirəm. Buralarda əsir kimi davranmağa boşlayam mən. Bundan başqa tampliyərəm. Cəsus kimi yaşamaq yox. Cəngavərsək, döyüşməyə alışmışam. Mən belə də düşünürdüm. Qəlbinizə soxulmasın, amma mənimdə daha bir təşrifim var. Bizim patriarx öyrənir ki, Livandakı bir qalada ordu yaxud hərbiçilər üçün çox zəngin bir xəzinə var. Xəzinəni gizlədən də Salahəddin Eftəkar əsərlərə satır. Deyirlər, ara sıra qorunmayan gizli yollar zığırlarda Salahəddin də gedir ora. Aydındır. Yox, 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 qətiyyən. Yaxşı olar, gecdə Fərqdən ora hüzum edir. Tez orada da Salahəddin işini bitirər. Salahəddinə həyatımı borçluyam mən. Dönüb ona qəst edeyim. Rəzillik, amma o şəxs dinimizin düşmənidir. Patriarxın fikrincə, o sizinlə yaxınlaşıb dostluq eləmək istəyəcək. Necə? Dostluq eləmək istəyəcək? Eləsə istəmirəm. İstəmirəm belə insan qarşısında əzilaq olam. Haqq itirəm, dönəyə əzilaq. Gedin. Gedin buradan, coşur artıq damarlarım, gedin. Gedirəm, gedirəm. Yürəyimdə gəzdirdiyim şübhələrdən xilas olduq, gedirəm. Cənabını qəlb edə gərək mənə. Manastırda böylərə vəsən, sağlıqdır. Gedirəm, gedirəm. Görünür ki, Rahim onun olmasını təhk elədi. Aldırdım, deriz bir kez yaxınlaşım. Vallahi yaxşı deyiblər ki, şikayəli. Dərs zaynağı var şeytanın. Biri kişi, biri qadın. Biri qadın, biri kişi. Hücum bəllərin biri atır, biri tutur. Ay! Əvvəlcədən deyirəm, bax, bir də belə bir hadisə olsa, burada mən özümü saxlayacam. Qoyacağım yanan yanıb külə dönsün. Buna görə günahkar da məhz siz özünüz olacaqsınız. Allah Allah, özünü saxla. Sizdən rica edirəm. Özünüz də, həmin qızın atası da məni rahat buraxın. Cüvid elə təbiətlə cüvid olur. Yox ama! Düzdür, mən özüm də köbut, köntəy bir şivabam. Ürəyimdə həmin qıza azacıq bir qayğı filan olubsa da, İndi tamam ölüb gedib. Ay, onda isə qalır axı. Nə olsun ki, qalır qalsın. Bircə dəfə görməklə, eşitməklə demək olmaz o bütçümdə. Eləsinlər, çoxa düşmü yaxşı olar. Nə? Ay, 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 dayanım. Aha, hara bir tərəfsin? Buralarda gəzinməkdən xoşum gəlir. Gəlin elə etməyin ki, zəhləm getsin. Nə? Ay, ay, Thank you.
etmərəm. Götür onu. Götür dedim. Belə etki mənasızdır. Diqqət yetir, müdafiəm əvvəlki də qüvvətlidir. Bənzin qaynamağın sizi bir qaydası var. Qardaşımdan öyrənmişəm. İstəmirsən yerinə qoy, ya da götür. Öz işindir. Mənim üçün vəzir yoxdur. Heç mənə də gərək deyil. Bir oyna. Deməli, mat. Hələ ki, yox. Akılla qorunmağa imkanım var. Yaxud da ki, başqa bir şey. Yox, bir də fərqi yoxdur. Bu da belə. Buddun məni. Adam göndər, qoy, əlafini çağırsın. Gəlib sənə, uduzluğun pulu versin. Sən bugün səhv eləmə. Amma mən ha çalışdım, diqqətimi bir yerə yığanmadım. Səbəbini sən bilirsən. Livandaydım. Atama da bir baş çəkdim. O yenə də ehtiyacın pəncəsində əzab çəkir. Böyük dəhtdir. Lap başını itiribdir. Görürsən ki, gah bu çatmır, gah o çatmır. Nəyə çatmır? Neyniyək biz? Nə deyim, danışmağa, zəhrimarın adını söyləməyə dilim də gəlmir. Bol olanda keyfim köçdür. Yox, elə ki, əlim boşdur. Onsuz heç vermək olmur. Gəl sən. Zəhrimara qalasın, pul. Nəhayət ki, Hafi gəlir. Yoxsa bizə pul gəlirdi. Misirdəndir, barı çoxdur. Hə? Yoxsa bir təzə xəbər var? Necə xəbər? Yox, bilmirəm. Bu xəbəri mən də sizdən gözləyirəm. Get. Zid deyə 1000 dinar ver. Elə heç bir qiyamətdir. Əmr eləmək çox asandır. Zid deyəsə, mən pul tapıb verməliyəm. Yenə ona uduzubdur. Yenə şahmat oyununda. Hə, görürəm. Buna oyun deyərlər, bax. Hafi, pullarını da bir şəx göndərimi? Aydındır, aydındır. Həmişə də belə olur. Olsun, tutalım ki, vəzir heçdir. Onsuz yenə mat deyilsiniz. Mən mat olmaq istəyirəm. Necə? Siz mat olmaq istəyirsiniz? Oyun sonu çatmamışsa, uduş olar. Qul dayağını uduş olsa veriləcək. Nə danışırsın, o nə deyil? Sən ki, onu tanıyırsa, nazirləmək adətidir. Mən bura ilişki. Xahiş edin, bir azacıq yalvarasam. Nə? Səni də? Mənim əziz başımı da? Yaxşı, Hafi, yalvarım. Bir azacıq həmişim ol. Qəribədir, mən qardaşı yanında dura-dura zidlə niyə ona belə yalvararaq sızıldayır? Əmir edirəm, Hafi. Danış, tez al, danış. Deməli... Baş bir şeydir. Belə şeyə baş qoşmağa dəyməz, qardaş. Bilirsin ki, hərdən oynadıqca mən səndən bir qədər pul udmuşam. İndi pulu hələ elə də vacib ehtiyacım yoxdur mənim. Hakikətlə bilirəm ki, bir o qədər də pul qalmayıbdır. Ona görə, mən imtina edirəm həmin pulda. Başqa şeylər barəsində danışmağın yeri deyil. Hə, bir də ki, mənə təyin elədiyiniz məbləği neçə ayda almamışam. Hamısını demədi o. Nə hamısı? Danışarım. Biz Misirdən pul gözləyən gündən bəri... Ona fikir verin. Nəinki o xəzinədən bir qəpik də pul almayıb. Nədir la? Hətta... Zid, əziz başım.
Axı sən həmişə mənə çətin onların dəli tutursan, elə deyil. Ev eşiyinin xərclərini özü verib, tək ödüyüb, öz pulunla. Bax, belədir mənim bacım. Bu məbləği mən axı kim veribdi? Qardaşımdan başqa məni kim belə varlı edə bilər? Yaxşı, sən o pulları Zitadan yox, bir başqasından alınmazdı. Yox, ay qardaş, başqasından borc almağa bacım sən heç razılıq elədimi? Bu borcumdur, hər vaxt belə olacaqdı. Ehtiyatın hələ tamam tükənməyir. Nə tükənmək? Yox biz, təkcə bu çatışmırdı. Bura bax, Afi, yeri, çalış bir şey dinləsən. Bir yerdən borc al. Qaytarılma vədəsini müəyyən edəm, bilmirəm. Neyinirsən, ged özü bil. Amma məndən pul alaraq, dövlətlənən adamlara ağız açma. Elə bilərlər, verdiyimi geri istəyirəm. Sən, labo, simic adamların yanına get. Mən bilirəm, onlar sənə yox deməzlər. Hansı əldə pulun necə artdığını, o cənablar yaxşı bilir. Yox, elə bir şəxs tanımıram. Dayan, Afi. Eşitmişəm, dostun artıq qayıdırdı. Mənim dostum? Hansı dostum? Cihud dostum. Deyilirdin ki, çox örməkli, şöhrətlidir. Dostum Natan. Hə, belədir. Demək, Natan barəsində söhbət gedir. Doğrudan ha, heç ağlıma gəlməzdi o. Bir zamanlar müdürün Natan ləqəbini qazanmışdı. İndi ona varlı Natan söyləyirlər. Hə, varlı Natan. İndi Natan daha artıq varlanıbdır. Bütün şəhər danışır ki, o vadidə elə nadir daş-qaşalı gətirir ki, gəl görəsə. Demək, müdürük çox sərbətlə qayıdıbdır. Hafif, gərək sən onunla görüşəsən. Necə? Onunla? Nəyə görə? Borc almağa? Ay aldın ha, siz ki ona azdan çoxdan bələsiniz. Bu adamın müdürükliyi bir də Zita ondadır ki, o heç kəsə borc pul vermir. Düzdür, nəzir şəxsdir, varlıdır, səxavətlidir, ancaq belə işlərdə yox. Gərək gedir, başqa qapını taqqıldadım. Yadıma bir mavur düşür. Düzdür, çox varlıdır, ancaq o da çox simit şəxsdir. Gedin görüm. Görəm onu. Doğrudan Natanla dostluğun ehtilaf var. Bəlkə bizə şənək gəlir. Bunu məndən soruşursan, söhbətiniz indi mənə aydın olur. Yalnız ilk dəfədir bugün o Yahudi barəsində işləyirəm. Süleymanın vədalığı türbəsini tapan şəxsi indiyəcə tanımırsan. Ev içində deyirlər ki, o türbənin nəşəsini iksirlə təmizləyir, qaydanda özü ilə qənimətlə gətiribdir. Ola bilsin, başqa zəngin qəbirlərdən çıxarıbdır. İnanmıram Süleymanın və Davudun türbəsindən. Ola bilməz. Gidək qardaş, gidək mənim otağımda xanəndiyə qolaqasam. Dünən tapı gətirmişəm. Bu arada bəlkə bir şey düşündüm mən. Nasıl hələ xəyalımdan çıxmayıbdır. Beynimdə... Sənin hər vaxt ürəyində belə hisslər bas qaldırıb, bədən tüyğyan edəndə də belə məsum görəydim kar. Nəhis ata? Bunu məndən soruşursan? Həm də belə qorxa-qorxa?
Səndəki bu dəyişiklik təbii bir məsumluqdur. Qoy ki, səni qorxutmasın. Ruhumda bir narahatlıq hiss edirəm. Ancaq qızım, söz ver ki, sən ürəyində qətiyyətlə baş qaldıran hər hansı bir ciddi niyyət mənə gizli qalmayacaq. Ciddi niyyət? Nədən gizli? Heç ağlıma gətirmirəm. Deməli, biz razılaşdıq, hə? Ha, bu da dayə. Dayə? Dayəcəm. Ay, yoxdur. Allah, gördüm ağam. Hayvaların arasında var, gələcəm. Gördüm. O divarın önündədir. Bağışlayın qarif məndə. Nə olub ki? Bağışlayın bir dəqiqə. Nə var Cihud? Nə deyirsən? Rüsvət verin, sizinlə mən kəlmə kəsim. Bu hüquqdan sizi məhrum eləməyə haqqım çatmır. Ancaq qısa. İncimir. Məzaracan, sizə xidmət göstərməyə cəhd eləyən bir insanın qarşısından belə məğrur, təkəbürlü ötüb keçmək nəyə lazım? Anlamadım. Ha, siz yəqin ki... Mən Natanam. Hədsiz məhdi göstərərək od alovun pəncəsindən alıb xilas etdiyiniz həmin qızın atasıyam. Mən gəldim ki... Minnətdarlıq edəsiniz. Axı, niyə? Belə boş bir işdən ötürü bax bu qədər zanfəşanlıq lazımdır mı? Sizə minnət qoyan var. Bir dəfəli yəkidin ki, mənə borçlu deyilsiniz. Siz burada qəri əsr olmasaydınız, bu təkrir eləməzdim. Əmr eləyin, çəkinməyin. Mənə görə qulluğunuz? Sizə görə heç bir qulluq. Mən varlıyam. Varlı Cihud. Yaxşı Cihud demək deyil. Bu fürsəti buraxmayın. Onun yaxşı cəhətindən, dövlətindən faydalanmaq istəməzdir. Yaxşı. Bu təşrifinizi rədd etmirəm. Ulaşma görə bəlkə bir vaxt arzasası oldum sizə. Ətəyində balaca bir ləkəsi var. Gözünüzü ortadan xilas eləyəndə qarşılanır. Bu qəribə deyilmi ki, çürük ləkə haray salıb sahibindən bizə xoş sözlər deyil. Mən öpərdim bu ləkəni. Güzel sözlər deyirsiniz. Amma sizə məlumdur mu? İnsanlara fərq qoymağın, başqasına xor baxmağın əsasını kim yaradıb? Deyin, Nasan. Hansı xalqdır? Kim özünə ənaliyir ki, hesab edir? Belə irqə şübhəsiz ki, dərin nifrət edirəm mən. Əgər belə bir vüqar, belə bir təkəbbür həqarətə layiq deyil, bilsən bütün insanların, müsəlmanın, xristiyanın bir vüqarı olub məncə, o da Allah, vahid Allah, hamımızın haqq Allahı. Qəribə mi gəlirsən? Xristiyanın, Tampliyerin dudağından belə sözlər, yaxşı budurudun bunları. Bu da hafif. Yox, dayanın. İnanın ki, çox hoşuma gəldiniz siz. Mütləq bir dost olmalıyım. Siz xalqına ürəyiniz dolusunca nifrət edin. Ancaq nə siz, nə də ki mən, özümüzə xalq axtarıb seçməmişik. Nə mən xalqam,
nə də ki siz. Nəyə lazım tez-tez xalq, xalq deyirsiniz. Burada xalqın nə günahı təksiri var? İstər Hristiyan ol ya Yahudi, əvvəl-əvvəl sən insansan. Sonra isə ya Hristiyan ya Yahudi. Əgər mən sizin simanızda Hristiyan yox, yalnız insan qatsaydım, taleyimdən daha razı qalardım ki, bu məhlukun bir adı var, o da insan. Elə isə artıq onu tapmışsınız. Natan, bunu and içirəm. Verin buranızı. Sizə şübhə etdiyimə görə, inanın içində utanıram. Fəxr edirmiş ki, mən belə səhvlər nadir olur. Nadir səhvlər elə bilən udulmur. Natan, gəlin biz dost olaq. Artıq dostluq. Reyhan isə, ah necə də sevinəcək. Gözlərimin qarşısından intihasız ənginliklər gəlib keçir. Bax, bizcə onu əməlicə tanısaydı. Tanışdıq çox vacibdir. Mən razıyam. Kimsə gəlir siz tərəfdən. Dayə deyil. O özüdür, həyəcanlı, təlaşlıdır. Ay, basın. Ay. Bağışlayın, sözünüzü bir anlığa kesməliyim. Nə var yenə? Natan, bir adam gəlibdir, deyir Sultan göndəribdir. Sizi görmək istəyir o, elə indi. Necə Sultan? Ha, gətirdiyim mallar ilə yəqin o da maraqlanır. Qoy Sultana çatdırsın ki, malım çoxdur. Amma hələ açmamışam, paylardır. Ay, nə mal ki lan? Məhər ona mal qəhərdir. Sizi görmək istəyir o, özünüzü. Mümkün qədər, biraz da tez. Gətir ki, gəl. Baş üstə. Elə təşviş keçirirəm. Görən Sultan nə istəyir? Ey, yoxdur, öyrənərik. Bağışlayın, baş üstə. Siz onunla hələ tanış deyilsiniz. Və şəxsən demək istəyirəm. Saləddinlə hələlik yox. Tanışlıqda heç bir zaman qaçmamışam. Amma ona heç vaxt can da atmamışam. Amma onun xoş sədasını eşitmişəm. Şayələri yoxlamaq yox. Onlara mən inanmağa çalışıram. Bəlkə də təbiyyətcə başqa deyildi. Görüşümüz bəlkə məndə. Əks təəssürat yazacaq. Lakin sizi əhv etməsin. Görürsünüz, o belədir. Sultan mənə yeni həyat bəxş eləyib. Bu əhvi ilə bizə isə üç qat həyat bəxş eləyib. Disav ol, ayrılmağa məcburam mən. Sultan adam. Bağışlayın, nə vaxt sizi evinizdə görəcəyəm? Buna haqqım çatan kimi? Sizi piyam gələn kimi? Öz könlünü istəyən vaxt. Elə isə bu gün. Bəlkə mənə adınızı deyəsiniz. Mənim adım... Mənim adım Kurtdur. Kurt von Stauffen. Necə? Stauffen? Siz Stauffen? Niyə belə? Heyrət edirsiniz. Hepsi. Bu nə sizdən mən biləni bəziləri? Bəli, bu torbaqda yaşayırsınız. Bir çoxu da bu yerlərdə yaşayır. Yaxam da. Niyə belə? Hani diqqət, arağı ilə sürsün. Heç nə. Görünür ki, baxışlarım sizi yavaş-yavaş təngə gətirəcək. Elə isə yaxşı olar, birinci mən üçün gedim. Kəskin nəzər, deyirlər ki, istəyindən çox şey görər. Bilirsiniz, Natan, doğrusu mən baxışlardan çox qorxuram. Bizi baxışlar yox, həyat özü qoy tanıdıb yaxın etsin, dostlaşdırsın. Kəskin nəzər. Deyirlər ki, istəyindən çox şey görürlər. Belə ki, sözlər ürəyindən. Bu əhvalat bir vaxt mənim də başıma gəlir. Ola bir vaxt boy-buxunu, duruşunu, gerisi də qorxunkudur. Hələ səsi, vox da belə bir kere gəl, başını bax beləcə, dik saxlayar. Qəlbimizdə, qəddaşlarda bir boşdur.
sirli bir borç. Bir de kelime, bir de sede lazımdı ki o açılsın. Doğru değil elbette ki. Filnik. Filnik von Stahin. Ben tezlikle yakın vakta her bir şeyi dert götürme etmeliyem. Şimdi ise Salahattin'in... Öyle ben de size gitme isteyirdim. Yani böyle tarafıydı. Ne istiyor Ahmet'le? Kim istiyor? Sultan. Yaxşı gedirəm. Hara belə? Salahattin müzun ha? Seni meğer sultan göndermeyin. Beni sultan? Meğer sizin arkanıza gelen olur. Beli gelmişti. Demeli her şey doğruymuş. Ne doğruymuş? Demeli siz Salahattin'in defterdarı olursunuz. Yaman keyfim gelir size. Dayan Hafi. Bu lağlağı ne demektir? İndi de artık kiseleri aparanda bilersiniz. Kiseleri? Beli, beli. Kiseleri. Pulu, pulu. Sultana borç. Bir ele bu tanışsa lan. Bizce şey, ben memnunlukla tamam şey geldim. Görerdim ki sizi sultan nehent beline lütleyecek. Min bir zehmet bağısına yırdığınız o var yoku. O israfçı sizden borç pul alacak ki. Sizden de sikanlar da ac yalavaz burnuxarak kemersinler. Öyle güman eliyorsan ki meselede daim kulağı asacak. Sevim var azizim. Görmemişim birce defa deyilen eşitsin. Ben buranı terk ediyorum. Buradaki dostlarımdan Qanğın mavi sahilinde yaşamaya layık olan bir kes varsa o da sensin. De görüm, benimle gelersen. Dayan Hafi, çıkıp gitmek çetin değil. Koy bir yaxşı fikirləşək. Sen tələsin. Fikir filan lazım değil. Sultan ile görüşenden sonra gəlləm danışarız. Ondan sonra... Götür koy da fikir filan ona göre lazımdır ki bu təklifdən yəqin boyun qaçırasan. Hayatını qətiyyətlə qurmayanlar gedi tezi başkasının əbədli qulu olur. Bunu sen ki hamıdan yaxşı bilirsən. Yaxşı. Ürəyin istəyən tək yaxşı günlər görəsən. İndi isə mən bu səmtə Dayan Hafi! Ne ad verim indi buna? Dəlilik mi? Xeyrxahlıq, fədakarlıq, yaxud mərdlik? Deməklə bu həqiqi lümlüb dilənçilər içində də şahanəlik mövcud imiş. Yanılırsın. Orası var mı ne yaptı?
Səni görünür ki, vətən çəkir. Doğma, əziz xatirələsin mi ürəyindən? Onlar sənə gəldiyəndir. Sən onlar haraylayır. Bəs mən nə keçir ora? Nəyə görə özüm bu məndən çəkir? Göz açdığım, bu torpağın mən ünvadı deyiləm isə. Eləyəsə bəs mən kiməm? Bəsdir. Bəsdir. Bu sözləri axan bilsəm. Eşitsə ki, mən ondan ayıraraq uzaq, qərib ölkələrdə xoşbəxt etmək niyyətim var. Heç bilirsən, onun qəlbini iki yerdən parçalamalar. Söylə, qardaş, bu kişinin nə tipli bəsdir? Bircə mən hər şeyi danışa bilsəydim. Kim qoymur ki? Kimdir sənə mane olan? Din uğrunda mücahidlik edənlərdən danışanda məyər bütün diqqətimi toplayaraq sənə qulaq asmamışam. Necə də haqlıymış. Bircə onu siz yaxından tanısaydınız. Kimi? Kimi doktor söhbət gedir? Bu sözləri kim söyləyib? Bircə onu siz yaxından tanısaydınız, sözlərini tanısamışdır. Sizin haqqınızda söyləyib. Məyər elə deyiləm mən. Atam sizə deyən kimi. Fəsuhan, atanız bəs yox. O arada oradadır. Saləddin huzurundan qayıtmıyor. Xeyr. Bu vaxta da. Yox, ola bilməz. Qətiyyən ola bilməz. Nə yaxşı unutdun. Mən orada, manastırın qarşısında gözləyəcəkdi. Biz yəni kəsləşmişdik. Hə, hə, bu belə idi. Bağışlayın, getməliyəm. Mən onunla qayıdaram. Ay, siz zəhmət çəkməyin. Mən onu harada olsa tapıb gətirərəm. Siz burada qalın. Mən bu saat gəlirəm. Yox, ola bilməz. O sizi yox, mən orada gözləyəcək. Bundan başqa kim nə bilir? Siz sultanı tanımırsınız. Asanlıqla münaqişə düşə bilər. Bir hadisə ola bilər. Nə hadisə? Mən getməsəm, tələsməsəm, bir təhlükə ola bilər. Nə? Təhlükə? Kimə qarşı? Sizə qarşı. Ona qarşı, mənə qarşı. Mən getməsəm, tələsməsəm, çox şey olar. Gedişin bir xeyri var. Xeyri var? Nə var idi? Burada nəsə bir qurma var. Hə, hadisələr yetişərək köpüb qalxır. Qıcqırmasa yaxşı olar. Ay, heç nə anlamadım. Necə oldu? Ürəyimdə tov yenidən fırtına var. Birdən-birə belə sönüb sərtləşdi. Qaynar bağışları, onun səsi məni tamam. Məyus etdi. Yox. Soyudunuz? Elə yox. O mənada demirəm mən. Soymaq yox. Yaxşı, onda belə deyik. İştahınız tamam üstü. Baş sən deyən olsun, dayı. Hə, elə ki. Yox, mən belə istəmirəm. Ay, bədə, həmişəlik,
Mənə şirin canımdan da. İnan əziz olacaq. Lakin dayı. Bu cismimdə xan qan var. Görürəm ki, əvvəlki deyil. Onun üçün daha coşmur. Duyuram ki, ürəyim dəvəcdə gəlib ona sarı. Can ataraq. İtirazla çırpınmıyır. Neysə. Yenə yola. Pəncərənin qarşısında arabaları seyredək. Demək, iştah hələ tüzməyirdi. Bundan sonra ben buradan salamıyım, arabaları görəcəyim. Ay, korkuram ki bu soyuqluq kızdırmaya keçə bilər. Ne soyuqluq? Gelir mi be? Sadəcə mən görməyimi? Gelir mi? Gedək, gedək, gedək. Tələsmənin işi yoxdur. Bəlkə elə saxlayıblar. Evdə yoxdur. Bacım. Sən elə bir yaraqlanıb ciddi döyüş gözləyirsən. Hə, əlimdə də heç bir zaman istifadə eləmədiyim yad bir silah. İndi siz icazə verməm, bir qədər hazırlanım. Səliqəli tələ vuram gərək ona mən. Əslində bu işdə də mən naşıyam. Axı nə bax mənə hilə, kələk gərək olur. Bu işləri harada, necə öyrənəydim? Heç bütün bunlar bilmirəm, ne içindir? Pula görə? Bəli, pul üçün. O cihuddan para, qızıl çəkmək üçün. Kör axırda, nəyə müftəz olmuşam mən? Öz özümü gör, necə də kiçildirəm. Kiçiklərə əhəmiyyət verilməsə, qardaş. Vaxt gələr ki, bizdə amansız qısas alar. Təəssüf ki, sözlərində həqiqət var. Bəlkə elə uydurulmuş dərmişdir. Bəlkə o cihudun nə o qədər varı karı, nə də ağlı kamalı var. Boşla getsin, nə olsun ki? Bunun bizə nə ziyanı? Tələni sən əla çıx, sadəlik bir insana yox. Belə insan tələsi təsadə olur. Əldən simik, çox illəcə cihud üçün düzəlirsən. Yazıq aslan utanaraq pərt olur ki, türkülüyü qovmaqdansa, o türkünü qovlayırmış. Qadınların fikri zikri kişiləri özlərinə tabi edib açatmaqdır. Yeri get, mənə mani olma. Mən öz işimi yaxşı bilirəm. Ne deyəni? Bir dəfə ne çıxım gedin? Yoxsa qalmaq fikrindəydin? Heç olmasa keçim ora, yan otağa. Nəyə görə? Qulaq asmaq üçün? Yox, bu da lazım deyil. Xahiş edirəm, bacı, rinc edirəm, get. Yesen gelen olan. Git git. Karşı et. İrali gel Cihut. Biraz ileri gel. Qorxu sultan, qoy həmişə düşməninə qismət olsun. Natandır mı sənin adın? Bəli, Natan. Ödürük Natan. Xeyr, xeyr. Anlayıram, bu adı sən özün özünə qoymamışsan, xalq qoyubdur. Ola bilsin, xalq qoyubdur. Elə güman eyləmə ki, xalq sözünə mən laqeyə yanaşıram. Qətiyyən. Xalqın müdrik adı verdiyi bir şəxslə mən çoxdan, həm də çox yaxından tanış olmaq istəyirdim. Ona rişxənd etmək üçün və yaxud da el içində bu kəlmənin öz həqiqi mənasını bilmək üçün görəsiniz ki, çox ağıllı sözlərinin mənasına uyğun gəlir ya gəlməyir. Məncə müdrik o şəxsdir ki, bu dünyada qazanmalı yaxşı bilir. Ümidvaram yalnız hava qazanmalıdır. Əlbəttə ki, yoxsa az göz bir tamahla qazan çıxan dövlətini müdrüklərdən seçmək olmaz.
Eğer həqiqətən ağıllı və müdriksənsə, mənə izah elə görüm, hansı dini ən həqiqi, hansı dini qanunları daha üstün dursan sən? Sultan axı, mən cühudam. Nə olsun? Sən Yahudi, mən müsəlman, tutalım ki, biri başqası da xristiyandır. Axı, bu üç dindən yalnız biri daha doğru, daha üstün ola bilər. Elə deyil. Mən birinci sultanım ki, belə şeylər barəsində düşünürəm. Bu, əlbəttə, mənim sultanlıq mövqeyimi uyğun gəl. Elə deyil. Hə, nə olur? Danış görək, baxma, burada bizə indi cindi qulaq asmaz. Qoy, laf mənə, bütün dünya qulaq asır. Yəqin, Natan çox əmindir, özünə və sözlərinə. Hə, bax, buna deyərəm, bilirik insana. Həqiqətdən gərək heç vaxt qaçmasan. Lazım gəlsə bu həqiqət uğrunda biz canımızı, qanımızı gərək hər vaxt qurban verək. Sultan, rica edirəm, öz fikrimi sənə gətir demək üçün istərdim ki, bir rəvayət qaldı edəm. Nə olar? Qaydasınca və maraqlı danışılan rəvayətdən mən həmşə əz qalmışam. Buyur, danış. Çox qədim bir zamanlarda bizim şərqdə qoca bir şəxs yaşayarmış. Bu qoçada çox qiymətli qaşı olan yadikar bir üzük varmış. Deyirlər ki, opaldanmış qaşı olur. Gecə gündüz bərk vurarmış. Sehirliymiş. Kim ki onu sidq ürəkdən barmağında gəzdirsəymiş, Allaha və insanlara daha artıq xoş gələrmiş. Bir nəsildən digərinə miras qalan həmin üzük, nəhayət ki, üç sevimli oğlu olan bir atıya gəlib çıxır. Övladların hamısı atasına eyni məhəbbət, ehtiram və qayğı bəsləyirdi. Övladların hamısının atası eyni məhəbbət və əzizliyi təsirir. Ata öz sevimli üzüyünün hər üçünə dəyər elədi. Ən axırda o üzüyü gizli-gizli bir zərgərə göndərir ki, nə cür zəhmət, hansı qiymət bahasında olur olsun, o üzükdən eyni olan iki üzük hazırlasın. Zərgər həmin sifarişi qəbul edir, iki ədəd elə üzük düzəldir ki, ata yeni üzüklərə baxıb, əvvəlkindən seçə bilir. Ata buna çox şad olur. Övladların hüzurunə çağıraraq üzükləri təqdim edir, halallaşır. Kişi ölür. Sultan, məni dinləyirsən? Eşidirəm, yekunlaşdırın ağınlar. Qurtarıram. Sonrası da aydındır ki, ataları ölən kimi övladların hər üçü də üzükləri bir-birinə göstərərək istəyir ki, tayfasına hakim olsun, başçı olsun, nə şikayət, nə çəkişmə, nə hay-həşi kömək etdir. Bilmək olmur hansı üzük həqiqidir. Demək olar bizim kimi. Hardan bilək bu dinlərin hansı daha həqiqidir? Hə? Elə bu? Bu da mənə cavab oldu. Yox, hələ yox. Qardaşlar üçmüşü məhkəmiyə. Hər biri də and içərək inandırmaq istəyir ki, üzüyü atasından şəxsən alır. Çoxdan anam vəd etmişdi. Hər biri də özgündə haqlıyız. Bəs hakim? Maraqlıdır, görək onun cavabını sən nə tərzə quraşdırıb deyəcəksən. Danış, danış. Hakim deyir, sizə əgər məsləhət yox, məhkəmənin çıxardığı hökmü gərək, onda gedir, azadsınız, məsləhətim gərəksə qulaq asın. Verilənə qani olun, hərənizdə bir üzük var. Hər biriniz elə güman eləyin ki, əsr üzük sizdəkidir. Görünür ki, atanız da istəməyib bir üzükdən ötürü nəslinizə, tayfanıza,
nifat düşsə. Çalış idi, kimdədirsə fərq yox. O üzüyün cəzb eləyən qüvvəsini başqasında duyarsınız. Özünüzsə mərhəmətli, xeyrxah və nəcib olsun. Tanrınıza pak bir niyyət ilə xidmət edin. Bir də ona tabi olun. Əgər o sehirli qüvvə bir vaxt min illər də bundan sonra yenə sizə çıxsa, o vaxt burada bir başqası məndən daha ağırlıq duracaq. Bu hakim də öz hökmünü elə elan edəcək. Azadsınız. Bax, beləcə başa vurdu. Son sözünü həmin hakim. İlahi, İlahi Allah! Əgər sultan ürəyindən keçirsə ki, daha müdrik bir şəxsiyyət... Yox. Mən kiməm? Mən bir heçəm. İlahi, nə oldu sənə sultan? Əziz Bəxan, söylədiyin o min illər hələfi kesməyibdir. O hakimin kürsünə qalxmağa da mənim haqqım çatmaz. Lakin bunu söyləməyə haqqım çatar. Sən azadsan. Xudafiz. Gel Natan. Gel. Ancaq hər zaman mənimlə dostluq elə. Sultan, bəlkə mənə başqa buyruğum var. Yox. Heç bir buyruq ola bilməz. Heç bir buyruq? Yox. Necə məyər? Balaca bir insan vardı. Qalsın sonra, bir münasib vaxt olanda söyləyərəm. Rica üçün münasib vaxt. Buradanış. Uzaq yoldan qayıtmışam. Oralarda borç vermişdim, toplamışam. Görürəm ki, pulum, param çox yığılıb. İndi də elə vaxtı gərək hər şey barəsində əvvəlcədən gərək düşünəsən. Ağlıma bir fikir gəlib. Deyirəm ki, o pulları saxlamağa etibarlı bir yer tapın. Madəm ki, müharibə gözlənilir, bu da şəksiz həddən artıq xərc istəyir. Dedim bəlkə, pula zədə ehtiyacın... Eşid, Natan! Mən bilmirəm və soruşmaq da istəmirəm, görüm hafiz sizdə olub ya olmuyor. Bəlkə ona görə səndə şübhə yaranıb ki... Məndə şübhə? Görünür ki, bu şübhəyə layiqəm mən. Nə olar, qoy etiraf eləyim. Əslində, səni bura çağırmağı da başqa məqsəd güdürdüm mən. İstəyirdim bir balaca söhbət edək. O barədə? Bəli, həmin işdən ötürə. Görürsənmi, bu görüşdən hər ikimiz razı qaldıq. Ancaq sultan məbləğimin hamısına göz tükməsən. Qarşıda bir xərcim vardı, böyük xərcli. Burada bir mücahid var, yəqin onu tanıyırsan. Necə? Necə mücahid var? Nasıl, yoxsa düşmənlərə, mənim qatı düşmənimə əl tutursan? Mən bir şəxsdən danışıram, həyatını əhv etdiyim tamtiriyyərdən. Belədir, demək sən o gənclərdən danışırsan. Tamam, unutmuşdum onu. Nə yaxşı ki, xatırlattın. Necə məyər sən o gənci tanıyırsan, haradadır o? Məyər sizə əhvalatı deyil, hə? Sənin əhli məni ona həmişəlik borçlu salıb. Bir ölümün girdabından azad olan bu cəngavər, dönüb təzdən həyatını daha müthiş bir ölümün pəncəsini atmışdı ki, od alovdan qızımı da xilas. Demək bunu o eləyib. Görkəmindən cəsurluqla doyulurdu o gidin. Sağ qalsaydı indi qardaşım da belə ürək sahibi idi.
Bunun ona oxşaması görünür təsadüfi bir iş deyil. Haradadır? Gətirərsən onu bura. Mən bacıma qardaşım barəsində çox səhvətlər eləmişəm. Şəxsən onu görmüydü, tanımır. İstəyirəm, görsün onu. Qardaşıma çox qəribə bir bənzəri var. Görürsən mi, Natan? Bir anda da neçə-neçə xeyrxahlıq eləmək olarmış. Tək bəndələrdə həqas olsun, meyl olsun. Bir dayanma. Gel onu bura yetər. Gel. Buram bu saat. Ax yerə bəyək bacımı burada mən qovdum. Görünür ki, bu əhvalatı mən təzdən danışmalı olacağım. Gedim görüm. Daha çare yoktu. Olan olsun. Ama yaman kaptan tuttu zerbe beni. Ha kaçırdım. Çalışırdım ilişmeyeyim. Uzun müddet onu görmek istemedim. İndiyse gözlerimin karşısından gitmiyor o kız. Ömrüm boyu onu görmek, ona bakmak kararına gelmişim ben. Onsuz hayat benim için bir ölümdü. Yəqin ki bu məhəbbətdir. Yəqin ki bu məhəbbətdir. Bu sizsiniz? Sultan sizi çox saxladı. O qədər yox. Mən oraya göz yetmişdim. Həqiqətən elə bir ki, kurdozudur. Əvvəl-əvvəl siz ona çatdırım ki... Eşidirəm. Sizi görmək, söhbət etmək istəyir o. Arzu edir, elə indi ona təşrif gətirəsiz. Hamzər əvvəl evə dəyir, ondan sonra... Atam, bu gün sizin evinizə təkrar ayaq basmaq istəməzdim. Demək, bizdə olmuşsunuz. Hə, görüşə bilirizmi Rəhilə? Necə qızdır? Xoşunuza gəldi mi o? Təsəvvürə mən gətirə bilməzdim ki, o belədir. Təkrar görüş, yox. Heç vədə, heç bir zaman. O qızı ilə mənə əvvəli bir görüş vəd etsəniz. Sizi yaxşı anlamadım. Bunu necə başa düşəm? Axı mənə niyə oğlum demirsiniz? Yalvarırım sən atan. Mehriban gənc. Oğlum demək istəmirsiniz? Yalvarırım sən atan. Ant verirəm təbiətin varlığına. Bu ülfədə gəlin qandal vurmayın siz. İnsansız, təkcə bu ad naminətsiz gəlin məni rədd etməyin. Dostum, mənim əziz dostum. Oğlum deyin. Axı, niyə oğlum demirsiniz? Deyim görüm o zamanda. Qızınızın rəyində minnətdarlıq məhəbbətə geniş qollar açanda da diliniz oğlum sözü gəlməyəcək. Əbədi bir məhəbbətə qovuşmaq üçün qarşınızda xeyir dua niyyəti ilə duranda da... Sırsız. Çox təəccüb edirəm, gid oğlan. Siz təəccüb edirsiniz. Mən sözünüz etdiyiniz bir təşrifi, indi məndən eşitəndə buna heyrət edirsiniz. Əvvəl-əvvəl onu mənə deyin, görüm. O atanız, axı, hangi ştafindir? Bu nə sözdür? Deyəsən, siz aydan-aydan falan ki dökürsünüz. Bu lazımdır, bilirsiniz, mən əvvəllər... Konrad adlı ştafını tanıyırdım. Hə, nə olsun ki? Sualım ki, atamın adı elə Konrad idi. Həqiqətən? Hə, görürsünüz, özümün adı Kurtdur. Kurt ya Konrad, eyni deyil. Görürəm ki, yavaş-yavaş
qəzəbini tutur mənə. Bu qəzəbə layiqəmmi? Nə eləmişəm? Mən ki, sizi rədd etmək istəmirəm. Üzünüzə baxmaqla yox, sizi biraz sorğu-sual vasitəsilə öyrənməyə çalışıram. Doğrudan mı? Bundan ötürü? Elə isə bağışlayın. Yaz, gedək ya. Ara, sizə? Yox, gedənmərəm. Mən özüm od üçün atanmaram. Sizi burada gözlərəm mən. Əgər onu görmək mənə rəvadırsa, dönə-dönə görəcəyəm. İndi isə gördüyümü yaxşı gördüm. Mənə bəsdir, kifayətdir. Elə isə çalışaram, tez qayıdım. Gedir ki. İnsan başı gör, nə qədər tutumluymuş. Doldurduqca doldurursan, bəs eləmir. Eybi yoxdur. Qoy nə qədər dolurdu olsun. Biraz səbr et. Dözümlü ol. Yəqin ki, bu iş sevgili. Bəlkə mən əvvəllər hiss etdiyim həyəcanlar heç məhəbbət olmamışdı. Əsl məhəbbət budur. İndiki his. Əsl məhəbbət budur. Qayıb sizsiniz. Mənəm, Rüzgar. Deyin görün, nəyə görə bizdən belə tərtələsib götürüldünüz? Məyər Nathan gəlib çıxana dək siz gözləyə bilməzsiniz. Yaxud da ki, nəyə görə Nathan ilə gəlmədiniz? Yoxsa, Riha sizə xoş gəlmədi? Yox, görürəm ki, xoş gəlirdi. Özü də çox. Başa düşün. O qəfəsdə çırpınan quş azad olub uçmaq üçün sizdən kömək umur indi. Açığımı deyin, mənə sevirsiniz. Bircə bunu deyin mənə, sonra mən sizə hər şeyi danışaram. La ürəkdən, dəli kimi. Ay, qoy dəli sizə qalsın, dediyimizə deyin mənə. Mücahidin Ziyud qızı sevməsinə el nə deyər? Aydındır ki, mən... O qız... Reha, çox deyil, Hristiyandır. Necə, Hristiyandır? Demək belə, ey cəmiyyələr, mənə gəlir ki, bu ləkədən xilas edib onu səhsən öz dilinə qaytarmağa gücü çatsın. Məqsədiniz nədir axı? Gəliyən ya da çıxıb gedin. O, Hristiyan uşağıdır, Hristiyan ailəsində doğulubdur, harç suyuna çəkilibdir. Elə isə Nathan kimdir? O, atası deyil qızın. Atası deyil qızın? Daya, heç bilirsiniz, nə deyirsiniz? Həqiqəti söyləyirəm. Bu həqiqət gecə-gündüz gözlərimdən yaş axıdır. Deməli, o qızlığa götürülür. Deməli, o bir xristiyan uşağını cihud etmək istəyibdir. Reyha isə bunu bilmir. Bilmir. O, Reyha deməyib ki, xristiyandır. Yox, deməyib. Deməli, günah edir. Uşağı gizli-gizli böyütmüşdür. Həm də qızı yanlış yola çıxarmışdı. Təəssüf ki. Anlamıram. Dərk etmirəm, necə olur Nathan kimi müdrik bir şəxs təbiətin ahəngine qəst eləyir. Hələl vurur. Bir ürəyin inamını, duyğusunu axı nəyə görə dəyişdirsin? Dayə, siz mənə elə bir mühüm məsələn dediniz ki, çaş qalmışam. Nəticəsi nə olacaq? Yox, mən hər şeyi əməllicə araşdırmalı, çox götür-qoy eləməliyəm. İndi isə gedin, gedin buradan. On gidin, ona gələcək, gedin. Yox, yox, yox. Yox, onu Avropaya fıranda, yəqin məni buralarda qoymazsınız, elə deyin. Ya, o barədə ilə sonra danışarız. Gedin, gedin buradan. Küçüm beni, bu ayakta köyne şeyler arasından.
Qardaşımın portreti? Bəli, bu idi. O özüdür. İndi onu mücahidlə tutuşdurmaq istəyirəm. Görüm, təsəvvürüm məni aldatmır ki. Mən də şəkli bu məqsədinə gətirmişəm. Qaytar mənə qoy, mən baxım. Qadın gözü bu işlərdə daha iyi, sərraf olur. Kimdir orada? Mücahiddir. Burak gəlsin. Sizə mane olmayım mən. Başımdan şübhələrsiniz. Bax burada, bu tərəfdə. Hə, yaxşı. Budur, huzurunda dayanan şahs əsirindir. Səsinə bax, səsləri də bir-birinə oxşar gəlir. Görünür ki, silinməyib, ürəyimdən getməyibdir Əsədin səsi. Sözləri dilinizdən eşitməsəm, nə haqqım var gülsəz deyəm. Amma Sultan onu bil ki, adətim və varlığımla qulluğunda dayanmağı mən özümə borc bilirəm. Heç də mənə bu xidmətdən əziz deyil. Həyatım da. Həyatını ortalığa çəkmə görək. İndi isə səni biraz bəlkə boşa salacaq. Mənə də görüm, sən bu evdə mənimlə birgə yaşamağa razısan mı? Tamam. Həmşəlik. İstər xristiyan, ya müsəlman tək. Fərqi yoxdur. Ağ plaşda ya çalmada, ya əbada, ya kilsəl şlyapanda. Könlün necə istəyirsə bunun heç bir fərqi yoxdur. Əlbəttə ki. Demək, biz razılaşdıq. Amma Sultan, sən qazandın. İndi bütün canım, varlığım da səninkiyəm. İlahi, bircə gündə mənə gələn qazanacaq bax, çox deyil mi? Bəs o hanım, sən nə gəlməyibdir? Kim gəlməyibdir? Atam, Natan. Yox, mən tək qaldım. Sən çox soyuq könülsüz danışırsan. Nə oldu? Kim səni incik salıbdır? Olmayasən, Nat... Necə? Sən Natan'dan narazsan? Eləyəsə nə olubsa, hamısını danış mənə. Buyur görüm, göstər mənə ilk etibar açarını. Natan'dan yox, mən özümdən narazıyam. Nəyə görüm? Belə güman etmişdim ki, cihut dönüb cürcürdən çıxacaqmış. Həqiqətən belə güman eləmişəm. Açıq damış, açıq aydın. Öz dilini başqasından üstün tutmaq, ən şərəfsiz bir inamdır. Şübhəsiz ki. Aşıq, Natan. Kör-köyünə beləsinə insanlara etibar et. Gör nə olur. Baxın, Natan, onun belə əqidəsi yoxdur ki. Mən də belə düşünürdüm. Bəlkə elə möcüzədir. Görünməmiş əhvalatdır. Elə isə onun, ayda öz cihudun bir xristiyan uşağını götürərək gizli-gizli böyütməsi nə deməkdir? Möcüzədir. Yoxsa nadir əhvalatdır. Necə bəyəm, bu nə şərdir? Məni qara salmaq üçün minnətdarlıq adı altında izdihama göndərdiyi əmr olur. Kərvanından ayrı düşmüş bir xristiyan uşağıdır. Öz uşağı deyil. Hə? Hə, nə olsun, onsuz da o qızı sənə vermək istəmir ki. Deyir ya istəmir, fərqi yoxdur. Mənim üçün hər şey aydın oldu. Dindən dinə fərq qoymayan o Həmzayı mənim üçün artıq kişi olunmuşdur. Zərif qoyun dərsində öz cürdlük niyyətini gizlədərək maskalanan bu filosof canavarın üzərinə mən elə quduz, köpək itlər saldırım ki, dərisini didim didim içində. Xristiyan, biraz sakin. Axı necə sakit olur? Müsəlman da, Yahudi də bir-birini qormağa boşdurdular. Eləsə bir xristiyanın, xristiyanı müdafiə eləməyə haqqı çatmır? Xristiyan! Sakit dedim. Sözündəki qadağanın sətliyini mən duyuram. Bizcə şey biləydim kaş. Belə yerdə görəsən bəs, o Əsədin nə edərdi? O da başqa cür eləməzdi.
O da beləcə coşub köpürərdi. Amma öz xristiyan əqidəni çalışma ki, müsəlmana Yahudiyə calıyasan. Bir qədər dözümlü və səbirli ol. Sultan, sən bağışla. Bundan sonra qorxuram ki, məni daha əsədini oxşatmaqdan vaz keçəsən. Qorxmasaydın, bəlkə də mən vaz keçərdim. Səhv və yanlış hərəkətin, peşmanlığın könülləri yumuşatması, hansı nəcib duyğular oyatması mənə doğma və aydındır. İşin doğdu. Belə şeylər məndə kim doğurmaz? Səhvlərindən ibrət alsan. Hə, indi isə get. Biraz əvvəl Nathan sən axtarırdı. İndi isə sən onu axtar tapaqsan. Get, axtar tap. Birlikdə yanıma gəlin. Barışdıram gərək sizi. Bir də əgər o qızla münasibətin ciddidirsə, hesab elə, o sənin. Əslində, Nathanın da biz dərsini verməliyik. Axı, nə haqla oldu, onu zəti yedirtmədən bir xristiyan uşağını öz başına böyüdürdü. Yaxşı gəl. Gəl. Bütün bunlar necədə qəribədir? Zidlə, başı, özün söylə. Demə, bizim bu əsədimiz əla gəncmiş, elə deyil? O mücahid simasında olmasaydı, mən səninlə razılaşam. Deyərdim ki, laf özüdür. Ancaq, söylə görüm, ən vacib məsələni nə üçün unutdun? Valideynləri barəsində soruşmağı. Xüsusən namazının barəsində. Gərək soruşaydım, görüm, bu vaxta deyil, hələsində olurlarmı? Elə deyil. Əlbəttə ki, düz deyirsən. Amma burada müəmmalı bir həqiqət var. Yadındadır. O bütün xristiyan qızlarını özünə məftun eləmişdi. Doğrudur, özü də. Hər dəmir onlara göz yetirər, söz atardı. Bir dəfə, hətta o mənə bu barədə... Yox, qoy qalsın. Əgər o yenidən qayıdıbsa, demək mövcud nöqsanları şılta həssas qəlbi ilə qəbulumdur. Amma qızı isə, Nathan ona verməlidir, düz demirəm? Ona verməlidir? Yaxşı olar ki, himayəyə verməlidir, söyləyirsən. Bu nə sözdür, əlbəttə. Doğrudur, Nathan əsilata deyil qıza. Lakin onun həyatını qoruyaraq mühafizə eləyibsə, bir ata kimi böyüdübsə, demək o bu hüququ qazanıbdır. Bəlkə sən o qızı öz qanunsuz sahibindən ayıraraq öhdəmizə keçirəsən. Lazımdır mı? Bunu etmək vacibdir. Yox, o qədər də vacib deyil. Sözüncüsü bu sözləri söyləməyə maraq məni vadar eləyir. Eləsə. Hə. Eləsə gələk olsun. Gələk qızın danışırsan. Nə, razısan? Hə, ancaq bir şərtə. Gərək Nathan inciməsin. Elə eləyək, huzur kimi görünməsin. Xadir Cəmal, et narahat olma, qardaş. Yaxşı, sən get hazırlaş, mən də gedim əl-hafilə aktarmağa. Görən, hər demişdi bu. Olsam ondan heç. Yox, məhdumluq ola bilməz. Məncə buna heç özü də razı olmaz. Ata qat ürəyini qılmayacaq. Məni yenə əvvəlki tək ata deyil çalışacaq. Mənə görə qulluğunuz mümin qardaş. Elə bir qulluq deyil, canab Nazan. Sizi belə gümra, sağlam görməyimə qəlbin şadam. Belə çıxır, biz tanış. Əlbəttə ki, sizi axı kim tanımır? Neçək əldə səxavətli möhrünüz, adınız var. Neçək ilmi bu adı öz oğuzumda minnətdarlıq bir ilə gəldirdilər. Qoyun qardaş, təsəliyim bu adı. Çox sağ olun. Gərək ki, kasıbların tükəsinə şərik olmaq istəmirəm. Patriarkın qulağına kimsə gəlib çatdırıb ki, buralarda bir Yahudi xristiyan uşağını götürərək öz qızı təhqir edibdir.
Bu xəbəri eşidən kimi məni yanına çağırıb söylədi ki, o Yahudini harada olsa tapmalıyam. Öz isə qışqırıb elə hay-küy qopardı ki, gəl görəsən. Söylür ki, ilahini təhqir eləmək kimidir bu. Deyir, bu elə bir günahdır ki, günahların ən böyüyü rəzilidir. Öz-özümə düşündüm ki, bu günahda mənim də öz payım var. Xatırlıq deyin görüm, 18 il bundan əvvəl bir yıl xıçata baxan qucağında körpə çağa gətirərək onu sizə vermədi mi? 18 il bundan qabaq. Yadımladım. Yaxşı-yaxşı fikir edin. Amerikan mən deyirəm. Qəziyə ola düşməli idi. İstəmirdi uşağı özü ilə aparsın, qorxuluydu. Ona görə də yad əllərdə doğru getdi. Söylədi ki, verir sizə. Siz isə bir güz bana düz ardına gəlib tutun, düz demirəm. Hər şey düz. Gözləriniz niyə doldu? Yoxsa kövrəldiniz? Siz darında bu çalanı mənə təqdim eləyəndən 3 gün əvvəl, bəlkə sizə məlli deyil ki, anası ilə çiçək kimi 7 oğlu itirmişəm. Qardaşımın məndirində gizlətmişdim. Həmin evə od vurdular. Uşaqları arvadınla yaptı orada. Yahi! Sizdən əvvəl, 3 gün əvvəl Toskır bağcız ağlayıb sınırdadı. Ağladın mı deyim sizə? Yox, adılar. Qəzəbindən küfrü hələ yeriyə göyü Allah da lənət deyib öngürürdüm. Mənə aid ki, almışdı ki, bu xristiyan minəmə ömrüm boyu qatı düşmən kəsiləcək. Ona nifrət edəcəyəm. Dayanmıyız. Mərhumdan bir kitab qalır. Dəfn eləyəndə qoltuğundan çıxarmışam. Nə kitabdır? Dedilər ki, orada mərhum özəlliyi ilə özünün, həmçinin arvadının. Bundan başqa bütün qohumlar əqrəbasının adlarını bir-bir yazır. O kitabı mənə verin. Amma orada yazılanlar ərəbçədir. Eyb yoxdur. Məni bağışlayın, mən manastıra qayıtmalıyam. Kaş bu kitab imkan verəydi ki, qız əlimdən çıxmayaydı. Üstəlik bir küləkən necə olur, nə olacaq, qoy olsun. Bəs bunu patriarxa kim söyləyibdir? Bunu da mən bilməliyəm. Bəlkə elə dayə deyil. Patriarxın yox, məsciddanın. Nə qədursan patriarxdan ötürmürsən? Ondan sənə bir sifariş filan çatmayıb ki. Yox. Yanına da getməmişsən, ona bir söz deməmişsən. Axı, nəyə görə? Gələn adam hardadır? Həyətdə. Soruq-sual etməliyəm gələnləri. Ehtiyatlı olun gələn. Axan da gəl. Axan! Gəl. Axan, dayanın, bir mən də gələm. Cəngavə, bu sizsiz. Qadırdan çıxıb ki. Biz sultanın üzründə olmalıydı. Əsəsi itirdim mən. Günahkarım, danlamayın. Yox, danlamaq istəmirəm. Hamdın gələmiz çoxdan salətdiniz. Məni sizin adınızla göndərdi o. Demək orada olmuşsunuz. Arzu edir, ikilikdə görsün bizi. Onda nəyə görə dayanmışım? Mən onsuz da indi onun hüzuruna yollanırdım.
Rəfiqəmdir, bacım söylə. İstəyirsən məni lap ana adlandır. Məyər mən bu yaşda sənin üçün ana olanlaram mı? Elə məsum, elə ciddi, elə çevrək bir qızsan ki, beləsin heç bir yerdə, kitabları oxusan da tapanmazsan. Oxusan da, mən oxumaq bacarmıram. Atam sevmir kitabları. Deyir, onu alidəyik. Bundan başqa, kitablarda yürüdülən bu hükmə, bu nedir dərəkəni? Doğrudan mı? O kişinin dediğinde müəyyən bir həqiqət var. Görünür ki, səndəki bu dünya görür. Mən hər şeyi yalnız ondan öyrənmişəm. Sənə çox şey danışardım. Nə vaxt, necə, nəyə görə mənə nələr öyrədibdi? Məhz odur ki, sən hər şeyi doğru, dürüst tərk edirsən. Belə gözəl bir atanı... Hə, nə oldu Mehribanım? Danış görüm. Bu atanı ağlayırsan. Yox, bir aydan çatmır deyəm. Qəhər olur, boğulurum. Hava, hava istəyirəm. Reha, mənim balam, danış görüm, nə baş verir? Nə olacaq? Mən atam itilməli olacaq. Sən atam itilməli olacaqsan? Bu nə sözdür? Yaxşı, özünə hal bir, ola bilməz, dur. Dur ayağa. Bir gün bacım, heç buna razı olmaz. O qoymaz ki, zorla mənə. Məsələsa qondarsan. Zorlasa qondarsınlar. Sən ata, kimə buna haqqı vardır? Axı, kimdir bunu sənə deyən? Sən bəndiniz qocaqlarım. Bayaq bura mən gələndə, yolda uçmuş bir xristiyan məbədini görəndə, sənə tüm ayağını saxlayaraq, gözümə, kağıda dönüb qəyə baxdım. Üzərində yaş parladı. Buradan gəl dedi mənə, xarabadan keçib gedək, kəsə yoldu. Mən dəhşət, bəbahimə bürümüşdü. Gəlib, batıq dillələrin üstə durduq. Biz çökərək qarşımda. Bizdən necə nalə çəkdi? Siz abacınız əmrə. Yazıq bala. Söyləmiş ki, güya ki mən bir xristiyan ailəsində doğularaq xaç suyunə çəkilmişəm. Atam mənim atam deyil. Ay, ay, necə yan atam deyil. Məlum qoşum, bir de bir şey sevmişim. Yeter, siz ayağıma düşürsünüz. Yok Rihacım, dur. Dur ayağa. Bak, bak kardeşim gelir bura. Kalk ayağa. Siz de burada ne baş verin? Aman Allah, onun bağlı çatları için silinmesi bağlayacak. O kimdi ki? Tanırsan. Ha, yoksa Nathan dostumuzun kızıdır bu. Körpəciyəz, özünəcə. Sultan sənin. Yox, mən qalmadım, Səmrəm. Səmrəm, mən sultana nəzər qalmadım. Bir də onun sifətində, onun sifəti gəlir. Ən xeyr xalq idiyyəti oxuyaram. Yaxşı, dur ayaq.
Kalk beri görek. Kalk. Kalk kalk. Söz veririm, könlün ne istiyorsa buyur götür. Gördüklerin hamısı. Ben işte mahvoluyum. Hiç adamım bir adam. Hiç olasın da olmuyor. Kulak az kör ne diyeyim. Ben bilmiyorum sana bu yaşta bundan sonra ata falan lazımdır mı? Bir gün bu dünyadan hamı köseceydir. Sen de tekse kalacaksan. Meğer sana öyle bir adam takmak olmaz ki birliğe karıyasız. Böyle bir şahs yoktu meğer. Bak indi bura. Sen atan Nathan'la birlikte bir adam gelecekti. Ha, duydun mu kimdi gelen? Beni bura. Zita bacı, icazı verirsen. Kardeş abla. Yesen gelin Allah'a. Evvela Nathan sana söyleyeyim ki borçlarını ne vaxt könlün istəyir, o vaxt apar. Sultan. İndi mənim özümün də sənə yaxşı yer tutmaq imkanım var. Yaxşı, Sultan. Karvanımız Qahirədən gəlib çıxdı. İndi yenə dövlətliyəm. Heç bir vədə belə varlı olmamışam. Sənə hansı məbləğdə pul gərəksə verə bilirəm. Böyük işlər görmək üçün. Mən bilirəm, tacirlərə artıq maya ziyan vurmaz. Bu mənasız işlərdən biz sonra söhbət edəyərik. Burada mən bəzi gözdə yaxşı görürəm. Əvvəl-əvvəl o yaşları kurutmalı olacaq. Ağlamışsan? Ne olmuştu? Ne baş verir? Sen keler öz kızımsan, öz balamsan. Biz seninle her bir şey anlayırız. Bir sakitlaş, özüne gel. Hiçbir işçi olmayacak. Bu atanı itirmekten daha korkma. Kimin var ki? Ondan baş getiren ben. Nece? Kimin vardı? Demeli ben yanılmışım. Girmeli olduğunu aktarmağa, geri hiç vaxt sen zevk etmeyesen. Nathan, demeli her şey başkalaşır. Demeli her şey değişilir. Ne olar keyfi yoktu. Ah Salahattin, hercan senin temekkenle biz yanmışız. Şimdi böyle çıkır ki, senin hak yeri bir zaman narahat edemişem. Ben bu arada bir kelime de kesme daha. Aman oğlan, sen yeniden oğlandın. Yoksa hamı seni sarı kaçmalıydı. Niyetini həmin saat duymalıydı. Üst verdiyip verdiğini niye geri kaytarırsan? Xilas eləmək, həmin xilas etdiyinə həmişəlik yələnmək, sahib olmaq demək deyildir. Birdən-birə alovlanan o ürəyi gəldin ama. Eğer bu qızğınlıq belə bir qaronda olmasaydı, səni xilas eləməzdi. Belə şeylər olar kızım, sən bir işi digərinə bağışla gəl. Yeri yeri gözəl balam, sənin borcun çox böyükdür. O səfilə bulunasan, öz borcunun bir qismini ödəyərsən. Dayan, dayan Zitta. Dayan Sultan. İndi də sən? Yox, burada bir başqası hökmünü verməlidir. Bu qərara kim etiraz edə bilər? Eşit Nathan, bir ata əvəzi dək. Heç şübhəsiz hökm sənindir. Hər şeydən qədərin var. Çox şeydən yox. Sultan, rizə edirəm, gəl əvvəl ona qulaq asın. O kimdir? Qardaşıdır. Hə? Zid. Reyhanın? Bəli, onun. Bəyəm, mənim qardaşım var. Hani? Haradadır? Səvrəliyim. Ona ata iliştirer. Meğer kardeş tapa bilmez. Zeynep ulanmıştı. Ey Hristiyan, eğer Asad'ın da dodağından böyle bir menfurt demeşteydim, gözmezdim. Tamam ya. Sultan sen de gel onu bağışla. Kim bilir ki bu yaşta biz beşe bile bir meganda ne düşüner, ne ederdik. Görürsen cevan oğlan, biz itibar etmeyen de şüphe doğru. Eğer siz o zaman əsbabınızı mənə açıq deseydiniz... Siz ne demek istiyorsunuz? Siz Stauffen değilsiniz. Bəs mən kiməm? Siz Filler, siz Lev von Filler. Necə? Sarsıldınız? Mən etiraf edirəm. Deyilənlər tamam düzdür. Ama bu sözleri size kim söyleyibdir? Heç kim özüm.
Sizin barənizdə daha çox şey bilirəm mən. Yalan sözə görə sizi qınamıram. Qınamırsınız? Sizə elə ştahin də demək olar. Ola bilər. Elə bil ki, bu sözləri Allah özü ona pıçıldayır. Ananız ki, ştahinlər nəslindədir. Qardaşısa, dayınızı deyirəm mən sizi, boya başa çatdıran şəxs, onun adı sözsüz Kurt von Ştahin idi. Almanya təbiəti, oranın sərt iqlimi məcbur etdi bura köçsün. O kurdaxıçı oğullara götürmüşdü, elə deyil. Deyin görüm, çoxdan mı ondan ayrı düşmüşsünüz? O saldı mı? Bana deyil. Deyilənlər tamam düzdür. Dayım ölüb. Fələstinə, axırıncı mücahidlər dəstəsiylə gəlmişəm mən. Fəqət bu sözlərin Reyhanlı qardaşına dəxli var. Onunla nə əlaqəsi? Atanızın. Necə, atamın? Siz onu da tanıyırsınız. Lev von Finnek dəsladı. Ancaq Alman deyildi o. Siz bunu da bilirsiniz. Alman qızla evlənərək müvəqqət ora səfər eləmişdi. Fəsbin atam, kifayətdir. Yalvarırım sizə. Hə, indi onun qardaşından söhbət açın. Hə, Reyhanın qardaşından. Bu sizsiniz. Mən Reyhanın qardaşıyam. Kardeşim! Okuma bacım. Bacım Filnik, ulan da Filnik. Necə? Ulan da? Reyha değil olmadı. Bu adam da sizin için iyisiniz. Yanasam, öz Hristiyan adını berfet etkilindesiniz. Bana göre, akı niye? Niye ondan ayrılırsınız? Akı niye? Akı niye? Balalarım, mənim əziz balalarım, qızımın tək yeganə qardaşını mən özümə evlat hesab edənmirəm. Məyər bundan imtinab eləyənlər. Zidda, sənə nə oldu bəs? Ürəyimdən bir sızıl taxıb keçdi. Bir qədər dözümlü ol, mən sonrasından qorxuram. Nəyə görə? Bir dəqiqə. Eşit, Nartan. Bir dəqiqə, kişəlmə. Bəyək, sən qeyd elədin, söylədin ki... Nə barədə? Söylədin ki, atası Alman deyil, o ölkədə doğulmuyub. Biləsə, bəs o kim, harada doğulubdur? Bunu mərhum məndən gizlədirdi. Nəsə gizlədirdi? Deməli, o nə fransızdı, nə də Alman. Ancaq bir də şeyi gizlətmirdi. Fars dilində danışmağı, o bu dilin vurğunuydu. Fars dilini? Bilirsən, fars dilində danışırdı. Daha mənə nə lazımdır? O özüdür. Özü kimdir? Qardaşımı deyirəm. Bəli, odur. Əsədimdir. Doğrudur. Bu da sənə sübut. Bəli. Xətt onundur. O da. Qardaşımdır. Əsədimdir. Onlar hələ bu barədə heç nə bilmir. Hər ikisi xəbərsizdir. İndi özün qətiləşdi, bir qədərə gəl. Bilsinlərmi? Bildinəkmi? Əgər əsədimin övladları mənim övladlarım deyil, qardaşımın balalarından imtina belə biləm. Mən onlara sahib çıxmaq istəməyim. Verin sənə! Zita, onlardır. İkisi də. İkisi də. Bu da, ikisi də qardaşımın balasıdır. Allah şükür, yemək dedirmə bu qərarını. Ey, not keç, tərsin biri, indi məni sən sevərsən. Ama sənə atalmaq istəyirdim, inanmırdım. Buyur, burada olurum, istəsən də, istəməsən də. Oğlum, əsədim sən, əsədimin övladı sən. Sultan, qanım demək sənin qanınlanmış. Demək mənə, yuxularda laylək salan həmin o səs həqiqətmiş. Oğlum, əsədim sən, əsədim övladı sən.
İster Müslüman ol, ya Hristiyan, ya Yahudi, evvel evvel sen insan ol, insan ol, insan ol.